Emma. Yuxarıdakı, valə yuxarıdakı. Möhkəm ol. Martın 28-də Səbai rayon məhkəməsində video bloger Mehman Hüseynovun polis tərəfindən işgəncəyə məruz qalması barədə iddiası əsasında cinayət işinin başlaması tələbinin Baş Şəhər Prokurorluğunun araşdırması nəticəsində rədd edilməsi ilə bağlı qərarından şikayətinə baxılıb. Hakim Aytən Əliyevanın sədrliyi etdiyi proses qapalı keçirilib. İclasda Mehman Hüseynovun iştirakı təmin edilib. Vəkil Elçin Sadıqov jurnalistlərə bildirib ki, heç bir araşdırma aparılmayıb. Məhkəmə şikayəti heç bir əsas gətirmədən təmin etmədi. Tələsik qərar verdilər. Qərardan şikayət verəcəyik. Məhkəmə bizim heç bir vəsadətimizi təmin eləmədi. Bizə sənədlərin sürəti bu gün verildi və hazırlaşmaq üçün vaxt da verilmədi. Məhkəmə tələm-tələsik iclas keçirərək bizim şikayətimizi təmin eləmədi. Təbii ki, bu qərarı biz qanunsuz hesab edirik və apellyasiya şikayəti verəcəyik. 3 gün ərzində qanuna görə apellyasiya şikayəti verməliyik və apellyasiya şikayəti təqdim edəcəyik biz. Məhkəmədə hər hansı bir araşdırma aparıldı? Heç bir araşdırma aparılmadı. Biz təxminən 7 vəsadət qaldırdıq. Həmin vəsadətlərin heç birini məhkəmə təmin eləmədi. Hətta bizə belə deyək ki, hazırlaşmaq üçün də vaxt vermədi və nəticədə tələm-tələsik qərarın sadəcə olaraq nəticə hissəsini təmin elədi ki, elan elədi ki, şikayətimizi təmin eləmir. Nəyə görə təmin etmədiyində məhkəmə elan etmədi. Xatırladaq ki, Mehman Hüseynov yanvarın 9-da axşam saatlarında Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. O, İnzibatı Xətalar Məcəlləsinin 531.1-ci polisin qanuni əmrinə tabi olmamaq maddəsi ilə təqsirli bilinərək Nəsimi rayon məhkəməsinin qərarı ilə 200 manat cərimə olunub və sərbəst buraxılıb. Mehman Hüseynov məhkəmədən azad edildikdən sonra jurnalistlərə açıqlamasında bildirib ki, o peşə fəaliyyətinə görə təzyiqə məruz qalıb və saxlanılarkən polislər ona işgəncə veriblər. Bundan sonra Nəsimi rayon polis idarəsinin rəisi Musa Musayev xüsusi tam qaydasında məhkəməyə müraciət edib. Polis rəisi Mehman Hüseynovun cinayət məcəlləsinin 147.2-ci ağır və xüsusilə ağır cinayətdə ittiham etməklə böhtan atma maddəsi ilə məsuliyyətə cəlb olunub cəzalandırılmasını istəyib. Bu şikayətə əsasən Mehman Hüseynov martın 3-də Suraxanı rayon məhkəməsinin hökmü ilə 2 il müddətinə azadlıqdan məhrum edilib.